Ötən gecə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olan məlumata əsasən Gəncə şəhərinin Kəpəz rayonunda bir nəfər 4 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində yerləşən mənzilin eyvanına çıxaraq intihar etmək istəyini nümayiş etdirib. Bir qazı Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir ki, Gəncə regional mərkəzinin Xilasetmə qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Vətəndaşla aparılan psixoloji söhbətlərin nəticəsində o özünə qəsd etmək fikrindən daşınıb